yeniliklər deyəndə ki, bax... Qoy baldıza deyim ki, bütün nəsil kök buradadır. Mənim həmişə də, mənim... Ana buradadır. Qardaş buradadır, gəlin də buradadır. Qida yerlərimdir, də onlar mənim qida yerlərimdir. Mən, enerji alırsan. Bəli, enerji alıram, əlbəttə ki. Çox var insan ki, o demək deyir ki, vampir təkcə ona demirlər ki, qanı təkcə. Elə vampir var ki, onun sözü, onun artıq bir yerdə olmağı belə insanı, o energiyasını çəkir, vallax, alır. Çox energetik insanlar çox vacibdir. Kimin ortamındasan, kiminlə oturursan, kim qarşıva çıxır, bu çox önəmlidir. Ona görə ilk başdan deyirlər, elektrik almaq. Ona görə deyirəm ki, Türklərin çox gözəl bir sözü var, elektrik. Bəli, niyə mən belə ortamda olmalıyam ki, elə qoy ortamı mənim elə canım, cicim, ailəm olsun. Cici qaynanam olsun, mamam olsun. Ay, maşallah. Hə, yəni mən onu çox istəyirəm. Nə bilim, qızım. Göy gözlü mənim. Ay, Şəfqət, bir üzərlik yandır, gətir. İlk dəfə deşidirəm belə qaynanam, canım, cicim. Ay, nə danışırsınız, bizdə başqa münasibətdir. Şükür Allah ki, hər kəsə də bunu arzulayıram. Maşallah, maşallah. Biz elə qaynana gəlin kimi deyirik ki, amma düz sözümdür. Rəfiqə kimi doğal. Bəli, biz dost kimi, ana bala kimi, yəni, mən çox. Elə insanlar var ki, doğmadılar insana. O, onunla bağlıdır ki, insanı istədiyin kimi başa düşsün, istədi ki, mənəvi sənə dəstək olsun. Şərt pulda deyil, qohumluqda deyil və yanında olub elə bir yox kimi bir şey olmaqdansa, elə bax belə daha yaxşıdır məncə də. Hər kəsə belə bir şey arzulayıram. Huzur, huzur, gözəl bir şeydir. Bax, bax, necə dedim, mən bu musiqidə huzur tapıramsa, niyə də dinləməyim Adın Sanini? Niyə də dinləməyim Adın Sanini? Gözəl anamızı görürük hal-hazırda. Bəli, öpürəm sizi burada. Səidə, bu arada balaca Rafailimiz nənəsinə oxşuyor. Allah can sağlayırsınız. Bəli, bəli, o da göy gözdüm. Adı necədir anamızın? Süraya anamız. Hə, Süraya ana. Xoş gəlmişsiniz, səfalar gətirmişsiniz. Mən deyilər, kimi oxşuyur. Sizi bura çıxara bilmədim, amma oradan göstərdim. Biraz təcəlli elədim, üzürlə hesab eləyərsiniz. Və həqiqətən də üzündə nur var gözəl anamızın. Allah can sağlığı versin. Amin. Allah yoldaşınıza qəni-qəni rəhmət eləsin. Və bilirəm ki, övladlarınız sizi çox sevirlər, çox istəyirlər.